sizimizdə gözəl vaiz, alim qardaşımız, ilahiyatçı Məşəddadaş Məscudunun axundu, Hacı Şahin qardaşımız iştirak edir. Məmnuniyyətlə təbrik edin və bu gözəl gündə, mövlud günündə öz ürək sözlərini demək üçün sözü Hacı Şahina veririk. Hacı buyurun. Hacı xoş gəlmisiniz. Həmişə belə bayramlarda olasınız. أهلاً بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. والصلاة والسلام على رسول الله الأمين. حبيب إلهنا وتبيب نفوسنا أبي القاسم المصطفى محمد. və alə əhləbəyitə-yi təyibinə-təhirinə-l-məsumin. Təşəkkür edirəm bu tədbiri təşkil edən əziz qardaşlarımıza, başda Hacıranov qardaşımız olmaqla toğrudan da çox möhtəşəm bir tədbir təşkil olunub bu gün Sumqayıt şəhərində və Hacırəfa təşəkkür edirəm. Bizi də bu məclisə dəvət elədiyinə görə, bu tədbirə dəvət elədiyinə görə Allah bu bayramı hamımıza mübarək eləsin. Bu məclisin aparıcısına minnətdarlığımı bildirirəm. Gözəl sözlərlə məclisə zinət verdiyi üçün ilahilər qrupuna Seyid Tale qardaşım başda olmaqla minnətdarlığımı bildirirəm. Məzlistə dəyərlü ruhaniyyət var, alimlər var. Hər birinin adını tək-tək çəkmirəm. Hamsına minnətdarlığımı bildirirəm. Çox da vaxtı uzalmaq istəmirəm. Burada təbrik sözləri danışılacaq yəqin ki. Mən də mənə ayrılan qısa vaxtdan istifadə edib hər birinizi bu dəyərlü Mövlud münasibəti ilə, əzəmətli bir gün münasibəti ilə təbrik edirəm. Peyğəmbəri vəsif eləməkdə acizəm bir şəxs ki Allah Quranında tərif edib onun əxlaqını tərif edib bir şəxs ki Allah onun barəsində buyurub la vav la kema khalqtu al aflak sən olmasaydın heç bir şeyi yaratmazdın varlıq aləmi vücuda gəldiyinə görə sənə borclududum. İslam peyğəmbərinə borcduyuq nəfəs aldığımıza görə. Bütün varlıq aləmi vücuda gəlib onun müqəddəs vücudunun bərəkətindən. Ona görə də dil azizdir o dəyərli insanı tərif eləsin. Onu layiqincə tanıya bilməmişik, tanıya da bilmərik. Peyğəmbərimizin həqiqi məqamı Qiyamətdə Allah huzurunda dayandığımız zaman bəllə olacaq, bilinəcək. O o şəxsdir ki, Allah onu bizlərə rəhmət olaraq nazil elədi. O çox uca məqamdan gəlib. İlk yaradılışdır. Avvelu menxaləqəllah nuri. Özü buyurur ki, Allahın ilk yaratdığı şey mənim nurumdur. Allah heç nə yaratmamışdan qabaq Hər şeydən öncə onun müqəddəs nurunu yaratdı və bütün varlıq aləmi onun nurundan xalq olundu. O mələklərə zikr öyrətdi. O mələklərə Allah'a səcdə etməyi öyrətdi. O vücuda gələndə hələ Adəm vücuda gəlməmişdi. Bioloji baxımdan Adəmin övladı sayılsa da, mənəvi baxımdan bütün peyğəmbərlərin atasıdır. Belə bir Rəhmet Peyğəmbərin doğum günü ilə bu məclis, münasibəti ilə bu məclis təşkil olunub. Doğrudan da bu məclislərdən nəfəs almaq ibadətdir. Bu məclisin mənəvi fəzası, abu havası var. Xoşbəxt insanlarıq ki, Allah bizə onun ümmətindən olmağı nəsib eləyib. Allah onu və Əhləbeyti sevməyi bizə nəsib eləyib. Bu böyük bir nemətdir. Allah bu neməti xalqımıza çox görməsin. Azərbaycanda Məzəhlər arasında bir vəhdət var, birliy var. Azərbaycan da məzəhbindən aslı olmayaraq bütün müsəlmanlar peyğəmbər və onun əhl-i beytinə sayğı və məhəbbətlə yanaşırlar. Bu Azərbaycan xalqının əsrlərin sınağından keçirdiyi bir dəyərdir. Allah bu dəyəri qorumaqda bizə yardımçı olsun. Amin. İslam peyğəmbərinin şəxsiyyətini müxtəlif cəhətlərdən təhlil eləmək olar. İslam peyğəmbəri Allah'a kamil bəndədir. İslam peyğəmbərinin bütün iftixarı onun Allah'a bənd olmasındadır. O özü buyururdu ki, mən bəndəyəm və bəndə olmağımla fəxr eləyirəm. İslam peyğəmbərinin mənəvi məqamı peyğəmbərlik məqamı onun bəndəlik məqamına görədir. Peyğəmbər Allah'a bəndə ola bildi deyə Allah onu peyğəmbərlərin ən üstününü qərar verdi. İnsan Allah qarşısında kiçildicə, Allah onu ucaldır. Allah ona dəyər verir. İslam peyğəmbəri bəndəlikdə ən kamil nümunədir. İslam peyğəmbərinin xanımları deyir ki, gecələr biz yuxudan oyanırdıq, peyğəmbəri ibadət halında görəndə sanki müsibət üz vermiş bir insan kimi Allahın huzurunda göz yaşı töküb ağlaya-ağlaya deyirdi İlahillahi la təkilni ilə nəfsi tərfe tə aynin abada İlahı məni bir göz qırpımı öz başıma buraxma Peyğəmbər Allaha bəndə olması ilə iftixar elirdi və peyğəmbərin bütün gücü, bütün qudratı onun səcdələrindən qayanaqlanırdı. Peyğəmbər Allaha bağlılığına görə müvəffəqiyyət qazana bildi. Allaha bağlılığına görə insanlar tərəfindən sevilirdi. Peyğəmbərin ardıcıllarından birini darağacından astıqları zaman Əbu Sufyan yaxınlaşır ona, istəyir ki, o çətin məqamda peyğəmbər səhabəsindən peyğəmbər əleyhinə bir söz eşitsin. Yaxınlaşır, deyir: "Səni and verirəm, Allahu va razı olarsanmı? İndi sən evində övladlarının yanında rahat yatasan, sənin peyğəmbərin sənin yerində darağacından asıla, darağacında Ölümün intizarında olan səhabə Əbu Sufyana baxıb deyir: "And olsun Allah'a, razı deyiləm. Mənim peyğəmbərimizin ayağına tıxan batsın, mən evimdə ailəmin yanında rahat yaşayım." Peyğəmbərin mənəvi cazibəsi onun Allah'a yaxınlıq səbəbindən idi, Allah'a bağlılığı səbəbindən idi. Peyğəmbər Allah'a kamil bəndə idi və bir də peyğəmbərin ikinci dərdi, bir Allahdan ayrılıq dərdi idi, bir də əşəriyətin dərdi idi. Peyğəmbər o qədər insanların dərdini sinəsində gəzdirirdi. O qədər qəm-qüssə çəkirdi insanların günahlarına görə Allah Quranda ona təsəlli verir. Allah Quranda ona buyurur: "Ta ha, ma enzəlnə əleykəl Qur'an li təşqa." Peyğəmbər bu Qur'anı sənə nazil etmədi ki, özü əziyyətə salasan, bu qədər narahat olasan. Peyğəmbərin gecə Gözünə yuxu getmirdi. Bir məhrum insan, çətinlikdə olan insanı gördüyü zaman peyğəmbər qəlbdən ona yanırdı və bu qəlb, bu qıssə onun qəlbini yandırırdı, ürəyini yandırırdı, ürəyini parçalayırdı. O hətta qədər ki, Allah peyğəmbərinə təsəlli verirdi. Allah peyğəmbərinə buyururdu ki, bu qədər də özünü əziyyətə salma. O elə bir şəxs idi ki, ona daş vurub onun alnını paralayan Onun dişini sıdıran insanlara bədduə etmirdi. Həzrət Ali deyir: "Gördüm, dişi sınan halda, alnımdan qan axan halda daşın üstündə oturub gəldim gördüm. Peyğəmbər müşriklər tərəfindən vurulub və yorğun halda oturub Yaxınlaşdım, gördüm əlini duaya qaldırıb, "Ey ilahi, mənim qövmümü doğ doğru yola hidayət elə. Onlar bilmədən mənə zülm elədilər. Hətta ona daş vuranları da bəddoa eləmir, onların doğru yola yönəlməsini istəyir." Biz Rəhmet Peyğəmbərin doğum gününə toplaşmışıq, həm də İmam Cəfər Sadiq əleyhissalamın doğum gününə toplaşmışıq. Çox önəmli bir gündü. İnşallah bizim ümidimiz peyğəmbərimizin şəfaətindədir. Qiyamət günündə onun şəfaətinədir. Amma qiyamət günü onun şəfaətinə nail olmağımız üçün dünyada onun yolunu getməyimiz lazımdır. Bu gün peyğəmbər yolu gedən bir ümmət qiyamətdə onun şəfaətinin intizarında ola bilər. Peyğəmbərin yolunu layiqincə gedə bilsək, doğrudan da dünyada bir dəyər savaşı gedir. Gedir. Dünyada günü-gündən peyğəmbərin şəxsiyyəti daha da aktuallaşır. İnsanlar dünyanın hər bir yerində peyğəmbərimiz və onun dini ilə maraqlanır və İslam dini artıq qərb mütəfəkkirləri arasında rəğbətlə qarşılanır. Onların dinimizə olan rəğbəti günü-gündən artır. Və bu neməti peyğəmbərimizi dünyaya bizlər tanıtdırmalıyıq və tanıtdırmaq üçün də iş növbədə özümüzün onu tanımağımıza ehtiyac var. Sözümü bitirirəm. Xanım Fatime Zehradan da hədis. Həzrət Peyğəmbərdən soruşur ki: <coughs> "Atacan yarəsulallah, sizi qiyamət günü harda görə biləcəm?" Peyğəmbər buyurur ki: "Cənnətdə görəcəksən. Cənnətin qapısının ağzında cənnətə gələnləri qarşılayan zaman." Soruşur ki: "Atacan birdən orada görməsəm harda görə bilərəm?" Buyurdu ki: "Kosar bulağının kənarında ümmətimi bulaqdan sirab elyən halda soruşur birdən orada da görməsəm harda görə bilərəm buyurur sirat körpüsünün yanında ümmətimin o körpüdən sa salamat keçməsi üçün dua etdiyim halda soruşur orada da görməsəm harda görə bilərəm siz görün Allahın rəhmət peyğəmbəri nə buyurur buyurur cəhənnəm odunun yanında cəhənnəmin yanında günahkarları oddan xilas elyən halda Peyğəmbərin qiyamət günü yeganə qayğısı, yeganə narahatçılığı günahçılar barədə olacaq. Mən belə bir dua eləmək istəyirəm. Allah peyğəmbərinə yəqin ki bayramlıq hazırlayıb, Allah öz peyğəmbərinə yəqin ki məvludunda nə səhədiyə verəcək. Amma mənim başa düşdüyüm qədər peyğəmbəri ən çox narahat edən şey bizim günahlarımızdır və peyğəmbəri ən çox sevindirən Amel bizim günahlarımızın bağışlanmasıdır. Ona görə Allahdan bu gün istəyirəm, Allah peyğəmbərinə hədiyyə olaraq bizi bu gün bağışlasın və bu gün bizim bağışlanmağımızla Allah öz rəsulunun mübarək qəlbin sevindirsin. Təşəkkür edirəm bir daha bizi dəvət elədiyinizə görə bu möhtəşəm tədbirin təşkilatçılarına, xidmətçilərinə hər birinə ayrı-ayrılıqda təşəkkür edirəm. Analarımız, bacılarımız burada iştirak edir, xanımlar iştirak edir. Hər birinə təşəkkür edirəm. Allahdan xalqımıza xoşbəxt günlər arzu edirəm. Allah dünyada peyğəmbərimizin Mədinədəki qəbrinin ziyarətindən, axirətdə isə şəfaətindən bizi binəsib eləməsin. Çox sağ olun diqqətinizə görə. Assalamu alaykum və rahmetullah və bərəkətu.